bu yaxınlarda bir neçə səsküylü həbslər oldu. Həbslər nə üçün, nəyə zaman həbslər? Mən açıq deyim, mən bu məsələnin gəti tərəfləri deyiləm. Bilirsiniz necədir, ölkədə əgər biz istəyiriksə milli birlik yaransın, demokratik bir cəmiyyətdə biz yaşayırıqsa, nə əsas var ki, bu qədər həbslər olsun? Bilirsən, həbslər olanda deyir, təsir, əks təsirə bərabərdir. Məsələn, tutula-tutula gedirlər. Nəsə dəyişirmi? Qətiyyən dəyişmir. Əksinə, insanların daxilində bir qəzəb hissi püskürür. Kin qüdrət artır. Ondan sonra əhali arasında inamsızlıq azalır. Hər bir tutulanın böyük bir nəsli var, qohumu var, əqrəbaları var. Yəni bunu kim əsaslandırırsa ki, bu lazımdır, bu lazımdır. Mən düşünürəm ki, bu ölkə prezidentinə qarşı qurulmuş bir oyunlardır. Bu çox ciddi məsələdir, belə bir məsələ deyil. Məsələn, bir vaxtları Xədicə İsmail tutuldu, nəyə nail olundu? Leyla Yunus tutuldu, nəyə nail olundu? O vaxtda mən demişdim ki, məsələn, onların tutulması Azərbaycan dövlətinin Avropada, qərbdə imicinə mənfi təsir göstərir. Mən bu gün də o fikirdəyəm. Məsələn, təbii cinayətkar tutulmalıdır. Amma bu insanlar cinayət edir. Məsələn, son günlər tutulan jurnalistlərin və yaxud digərlərin nə günahı var? Sözü düzünü deməkmi? Bəs prezident yalnız da deyir ki, mən düz sözü saytlardan, internet səhifələrindən alıram. Əgər bu düz söz alınırsa, buna qarşı niyə çıxmaq lazımdır? Burada məqsəd ondan ibarətdir ki, Azərbaycanın beynəlxalq imicinə zərbə vursunlar. Burada xüsusi qruplar işləyir ki, ölkə prezidenti heç vaxtı beynəlxalq təşkilatlar qarşısında belə dərkdə qürurla ondan sonra belə cəsarətlə çıxış eləməsin. Yəni, faktı verirlər Avropa Şurasına, Amerikaya, digər dövlətlərə, onlar da başlayırlar Azərbaycanın əleyhinə iş aparmağa, prezidentlə görüşlərində onu təqdim eləməyə, Azərbaycanın xaricdə bir başqa bir tamamilə dövlətlərə bənzədirlər. İndi bizə lazımdırmı ki, Avropa Şurasından, Amerika Senatından, Kongresindən nə qədər bəyanatlar gəlir, nə qədər müraciətlər gəlir, bunun birinə də əməl olunmur. Bu, o demək deyil ki, mən istədiyimi eləyə bilərəm, güclüyəm, bunu eləmə, amma bu dövlətin ümidinə zərbə olur. Bu məsələdə xüsusi qruplar işləyir Azərbaycan hakimiyyətinin daxilində. Mən bunu dəfələrlə demişəm, bir də çox cəsarətlə deyirəm ki, istəmirlər ki, ölkə prezidenti dünyada söz sahibinə çevrilsin. Əksinə görürsünüz ki, ölkə prezidentinin Avropa Şurasında çıxış eləyəndə bir neçə gün bundan öncə mən baxdım, köhnə sayt, internet səhifələrini qoyublar. Prezidentə orada sual verirlər ki, sizdə məsələn plan məhdudlar var, ad çəkmirəm, plan məhdudlar var, siyasi məhdudlar. Buna ehtiyac var idi? Yoxdur. Və yaxud da ki, Amerika Senatının, Kongresinin üzvlərinin Azərbaycan prezidentinə müraciəti nəticəsiz qalanda nə olacaqdır? Bizim axı onların da əlində böyük rüşəklər var, böyük dövlətlərdir. Bunlar hamısı söz sahibi olan dövlət. Ona görə də mən bu məsələyə çox pis baxıram. Mən istəyirdim ki, hakimiyyətin daxilində yerini laxladan, ondan sonra rüşvətə qurşanan, korrupsiyaya bulaşmış məmurlar bu oyuna gedirlər. Onlar bilirlər ki, prezident sərbəst olan ki, bunları vurub darmadağın edəcək. Əllərində olanı əllərindən alıb xalqa veriləcəkdir. Ondan sonra bunların o villaları əllərindən alınacaqdır. Maşınları əllərindən alınacaqdır. Kolleksiyaları dəvələrindən olurlar. Yaxşı, tutulası o qədər adam var ki, ələsən o niyə tutulur? Baş nazir müavini, qaçqın komu səhri, Azərbaycan dövlətinin qaçqınları milyonlar deyildi. Niyə tutulur? Ya bunun nəvəsinin 5 milyonluq, 10 milyonluq kolleksiyası var, adam vurub öldürür, indi də söz söhbət gəldi şükür ki, türmədən aparım, onu Türkiyədə saxlayırlar. Və bu düz qıyamçılıq olmasa da. Bunun hamısı hesablanır ki, xalq arasında prezidentə, belə deyək də, imicinə zərbə olsun. Məsələn, mən buna həməşə qarşı olmuşam. Mən bilirsən, nətərdə dostuma, qardaşıma qarşı həməşə mən ədalətli mövqe tutmuşam. Mənim bir üzüm var, mənim bu üzüm birdir. Amma hakimiyyətdəkilərin 50 dənə üzvləri var. Gedirlər, Rusiyanın ordenini medallanırlar, oradan prezidentə təzyiq göstərirlər. Gedirlər, biri başqa bir dövlətin cəsus şəbəkəsinin üzvləri. Bir digər, yəni ölkədə onların istədiyi nədir? Ölkədə ara qarışsın, prezident bu cür xırda məsələlərin həllinə vaxtarsın. Bunların da evlatları, özləri, xaricdə, daxildə, yığdıqları yıxsınlar, dağıtlarını dağıtsınlar. Və xalq arasında prezidentin imicinə mənfi təsir edən bütün addımlara gedirlər. Yəni, bunların məqsədi bundan ibarətdir. Bunların məqsədi odur ki, elə bil ölkədə ölkəni istəməyən digər qüvvələrə pas verilir. Məsələn, nə əsas var ki, məsələn, indi Soros fondunun orada əksəriyyəti bilirsiniz, ermənilərdən ibarət insanlardır, Azərbaycanın əleyhinə bu günlərdə görürsünüz, yaramaz fikirlər işlədilər. İndi Soros fondunun üzvləri kimdir? Hakimiyyət daxilində olan hakimiyyətin hüquq mühafizə orqanları çox gözəl bilir. Məsələn, mən bilmirəm, siz bunu verəkdiniz, verməyəkdiniz, Aslan İsmailov var, amma o əslən ermənidir, Avedik onun adı.
Yəni bu gedir Almaniyada oturur. Bilmirəm siz baxırsınızmı? Almaniyadan ölkə prezidentinə qarşı çox böyük Çinli qüdrətli həqarətlər yağılır. Ancaq prezidentə qarşı. Niyə bəyəm ölkənin bir dənə prezidentdən ibarətdir? Yox. Niyə demir ki, Nazirlər Kabineti sədri? Niyə demir ki, filan kəs? Niyə demir ki, filan nazir filan? Ancaq bir nəfərin üzərində bütün məsələlərin qurulur. Deməli, burada nə edir? Gedir Sovetskidə işarə verir də. Sovetskidə güya ki, müsahibə verir. Parolla. Bura belədir, bura. Agentdir. Məsələn, bilirsiniz ki, Gürcistanda Fərman Ceyranov tutuldu da, Polikelin qaçmışdı. Digərləri tutuldu. Mən istəməzdim ki, məsələn, belə olsun. Bu, həmin adam oranın birbaşa istiqamətləndiricisi olur. Niyə onu tutmurlar? Çox maraqlı məsələdir. Bu, gedir xarici kəşfiyyatə işləyir, gedir Almaniyada Azərbaycan əleyhinə işləyir, gedir Gürcistanda erməni dairələrindən öz qohumlarımla çox sıx iş birliyində, onlar da familiyasını dəyişmiş ingilislərdir, onlara işləyir, buna dəymirlər. Elə bir götürürlər biz kanalın direktorunu, internet televiziyası kanalın direktorunu tuturlar. Buna nə əsas var? Və yaxud da götürürlər biz başqa bir jurnalisti, hörməti olan jurnalisti tuturlar. Nədir, nədir? Bütün dünya Azərbaycanın üzərində qurur. Qoş, əgər bu dövləti siz istəyirsinizsə, gedib bu dövlətin əleyhinə, dövlət başçısının əleyhinə çıxış edən Almaniyada Avetkinə tutmuşsunuz, Aslan İsmail. Hüquq mühafizə orqanlarından qovulubdur. Bir vaxtı Sumqayıtda Azərbaycan vətəndaşlarına, Azərbaycan oğullarına ölüm hükmü qərarını belə deyək də, Bəşir şey kimi, Müstəntiq kimi ölüm hükmü çıxartdı Qidriyanın dəstəsində. Siz niyə buna dəymişsiniz? Gedirsiniz yazıq yetirmişsiniz jurnalistdir. Bilirsiniz ki, jurnalist tutanda bütün dünya qalxacaq. Sonra son da oradan qalxır. Ölkə prezidentinin ünvanına yalancı, qərəzli mövqeyini bildirir. Hər halda prezidentin mətbuat rəhbəri bu barədə öz fikrini bildirir. Amma gəlin görək, buna qarşı biz bu oyunları oynayanda Qərbin əlində də müəyyən rıçaqlar var, onlar da istifadə edir. Bunların hamısı, mən bizə şey bilirəm ki, ancaq fokuslaşıb ölkə prezidentinin imicinə zərbə vurmaq. Xalq arasında ölkə prezidentinin imicini aşağı salırlar, ölkə prezidenti tapşırıqlarını bunlar qulaq ardına verirlər, yerinə getirmirlər və xalqda da pıçı-pıçı ilə çox böyük belə deyək, nərazılıq dalğası verir. Mən Hafiz Hacıyev bunları deyəndə, niyə bunlar köpüşürlər? Niyə bu nazirlər belə deyək, gözləri az qalır oyuncuna düşsün ki, Hafiz Hacıyev danışdı. Sən, mən qərəzli adam deyiləm. Sən, mən bir vaxtları açıq deyim ki, kənd tasarrufatında olan müəyyən nöqsanları haqqında danışırım. İndi sizi inandırım, o nöqsan bilsən, tənqid gözəl şeydir. Tənqiddən nəticə çıxırmaq. İndi bax, kənd tasarrufatında nə qədər əlləşi olur? Bunu danmaq olmaz. Məsələn, kənd tasarrufatı getib baxmışam, kənd tasarrufatı bir müzeyə gəlir. Qubada böyük kilit yarmadır. Məsələn, bugünlərdə Göygöl rayonunda böyük üstünlük mayalanma mərkəzi restoranı. Avropa. Mən özüm şəxsən gedib baxıb, baxandan sonra danışıram. Məsələn, müəyyən idi, məsələn, kartuşların bir vaxt çoxu, bir manat idi gəlib, məsələn, yəni bizim tənqiddən nəticə çıxarırlar, kənd tasarrufatında böyük rəlləyiş var. Yəni bunu bu cür tutmaq lazımdır. Yəni görə, bunu Səlim Üslubu şamil etmək olar mı? Yox. Niyə? Ona görə ki, orada o hansı ki, az təminatlı ailələrin cibinə girir onu pulu yiyir. Və yaxud da gəlin götürək görək bunu digər nazirliklərə şamil etmək olar mı? Gəlin. Bunu banklara şamil etmək olar mı? Gəlin. Məsələn, mən demirəm, vaxtilə məsələn, Müsavat Partiyasının divan üzvü olan adam, büyülü oğlu, Beynəlxalq Banka rəhbəridir. Bu istəyərmi ki, Azərbaycanda Beynəlxalq Bankda müəyyən addımlar keçsin, işlər keçsin ki, cəmaat razı olsun. Yox, bu çalışacaq ki, orada müəyyən nöqsanlar, müəyyən yerləmələr, müəyyən ləngimələr olsun, xalq nərazı salmaq. Xalqın nərazı salmağın yolları bunlar çox gözəldir. Nə ehtiyac var ki, aparım ölkənin maliyyə sektoruna bir dənə Ötət Aslanlı kimi bir 60 min manat özünə aydın maaş yazır. Özünə adına şərəf buraxdırır, xaricdir. Axı bu sənin millətindən deyil, bunun bir qarışığı var. Yəni bunları tutmaq lazımdır. Bunlardan haqq hesab sormaq lazımdır. Bunlardan sormayanda xalq da deyir ki, elə prezident bu yazı kasıb təbəqənin adamlarını, jurnalistləri tutur, getin yesir tutur. Gəl ələsən olur, tut. Niyə tutursan? Baş nazirin malı, qaçqın komis sədridir, qaçqınların bütün pulları yer. Hər bir etajda, hər bir blokda bunun evi var. Niyə soruşan yoxdur? Korrupsiya qarşı mübarizə idarəsi niyə soruşmuş ki, sən nəvənə 5 milyonluq bu maşınları hardan alıyor? Bəyəm 21 yaşında bu göydən bunun ucuna pul yağırdı. Yox. Deməli, bu qalır qıraqda. Millət də deyir ki, bax, canan prezident televizorda bunu dedi, bunlar əməl eləmir. Bilsən, millətin arasında anekdotlar başlayır yaranmağa. Millətin arasında nüfuzun aşağı düşməsi yaranır. Bunu da biz deyəndə, ha, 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 ha,
neçə nəfər vursun öldürsün, 5 milyonluq kolleksiyası bilsin. Mən dedim ki, bu günlərdə zirə başçıların evlatları qanisva gedir, siz ya, biz adını da bilmir, onu ilə küsələrdə görür. Hə, ondan adam vursun öldürsün. Biz demişik, mən deyirəm ki, zirə başçısı geçsin, belə deyək, Almaniyada, Köln şəhərində ermənilərlə poliklin qaçsın. Yox, bu faqlardır. Faqların üzərinə gitmək lazım. Faqların üzərinə gedəndə ortaya ədalətli mövqə çıxır. Yoxsa ki, gedim bir dənə yetim jurnalisti, mən tutum sarım, valla bu düzgündür, mən buna qarşıyam anlaşım. Sizcə, Azərbaycanda müstəqil dəyişikliklər, demokratik seçkilər və yoxsa müstəqil məhkəmə edilmək? Mən Azərbaycanda demokratik seçkiləri hər şeydən üstündürəm. Demokratiya olan yerdə ədalət də olur. Demokratiya olan yerdə məhkəmələr də öz yerində olacaqdır. Demokratik yolla. Misal nəfərdir, məhkəmələr bugün, məsələn, hamısı müəyyən cəryanlara qulluq edən insanlardır. Bunların hamısı biz gözümüzün şahidiyik. Məsələn, bu günlərdə mən sizə bir fakt deyim, mən faktla danışmağı xoşduram. Bu, Abedik dediyim, Vəkillər Kollegiyasından qorulmuş bu adı olma Abedikdir, Aslan, İsmailov Aslan. Bu, prokuror prezidenti təhqir edir və xoşu gəlməz fikirlər yarır. Prezident Aparatı rəhbərinin ünvanına xoşu gəlməz fikirlər yayır, Ramin Subovun ünvanına xoşu gəlməz fikirlər yayır, mənim ünvanına xoşu gəlməz fikirlər yayır, mən götürüm, o verdim məhkəmə, Səbar rayon məhkəməsi. Bəli, bu bir haradasa bir ayın söhbətidir. Səbar rayon məhkəməsinin deməli o sədrin adı yadımdan çıxdı, səhsə mən onu sizə deyərəm, açıb deyərəm, onu xaricdən tapınmayacaqdım, o görür kimdir, o Səbar rayon məhkəməsinin o Şəmuxan. Bu adam həmin işə baxmır, zərata götürmür. Sonra araşdırıram ki, bu adam ən böyük qatı anti-İlham Əliyevçidir. Biz həmin məsələni götürüb vermişik indi hal-hazırda apelyasiya məhkəməsinə ki, apelyasiya məhkəməsi bunu təzərindən baxsın, geri qaytarsın. Fak qoyruq ortaya. Bunun çıxışlarını qoyruq, bunun öz Facebook səhifələrində dövlətin əleyhinə etdikləri çıxışları qoyruq. Ondan sonra dövlət başçısının əleyhinə yalancı şayələri internet səhifələrində gedənləri qoyur. Necə olur ki, internet səhifəsində və yaxud da ki, bir dənə yazıya görə bir jurnalist tutulur və burada sadəcə olaraq belə deyək, həmin məhkəmənin belə deyək, üzvü bu məsələdə ortaya mövqə qoymur. Nədir bu? Deməli, dərəzidir. Yəni, məhkəmə də yerindədir. Hərəsi bir cəryana işləyən adamlardır. Məhkəmələr var ki, məsələn, işləri bir də tüddə haqqı verir, ədalətsizliyə. Düzgün qərar çıxartır, düzgün qərar çıxartır, nə olur? Əhali incir, o sahəyə baxan insanlar incir və başlayırlar dövlətdən narazılıq yaranırlar. Bizə bunun hamısı biz dövlətçilik qorumuruq. Biz fərdləri qorumuruq. Mənim müharizəm, apardığım belə də siyasi müharibə, ideoloji müharibə haqsızlığa qarşıdır, ədalətsizliyə qarşıdır. Necə olur ki, biri 100 manat alanda, rüşvət alanda, rüşvət dəmiyyətdə, belə dəyətdə, həkim gedir, birinə baxır, 50 manatın cimlə 100 manatı qoyurlar. Tez bunu tuturlar və yaxud da ki, bir müəllimə gedir evində 2 dənə şagird hazırlayır, Bunu tez tuturlar ki, bu, bəs necə olur ki, milyonları yiyib dağdanları bir cəcə tutmur? Niyə tutmurlar? Nəyə görə? Onda nə olur? Mizan tərəsi qoyur. Onda ölkədə haqsızlıq, ədalətsizlik başarılır. Bu baxımdan mən düşünürəm ki, demokratik bir cəmiyyət qura bilsək, düz Azərbaycana kifayət edər demokratik institutlar var, inkişaf eləyir. Biz ölkə prezidentinin dediklərini hamısını əməl eləsək, mən düşünürəm ki, biz bu sahədə çox böyük irəliləyiş edirik. Yoxsa ki, məhkəmələr hamısı sifariş edilmişdir. Hamısı müəyyən belə də qruplaşmaların himayəsindədir. Bu çox ədalətsizlikdir. Bu da insanların o belə dərdə ən incə yerləridir. İnsanlar özünün tapdanan hüquqlarını harada bərpa eləməlidir, məhkəmələrdə. Gəlin görək, məhkəmələrdə onu tətbiq biz nail ola bilirik mi? Yox. Ya məhkəməyə rüşvət verməlisən, rüşvətsiz təfəsini açsan, onu bir dənə qərar çıxmaz. Ya da ki, gərək kimsə buna tapşırsın. Söhbət bu mənim. Bu tapşırılanda da nə olur? Ədalətsizlik olur. Qərəzli mövqə tutulur. Haqqı qoyurlar, nahaqqa gedirlər. Nahaqq olan yerdə də heç vaxt razılıq olamaz. Bu da nə qayrır ölkədə nərazılıq dalğasını, nərazılıq artıra-artıra gedir. Kim ki, durat yaranır, insanlar gün ola bilər qorxusunda rəyindəkiləri deyə bilməsin. Amma səhər, Allah eləməsin, bu erməni pərəst qüvvələri, hansı ki, bu Soros fondu indi götürür ölkə prezidentinin ünvanına
yalancı, qərəzli aslanların, abediklərin belə deyək, verdiyi informasiyalar əsasında nəyisə formalaşdırırlar dünyada. Bax, bunun axırı gəlir, bax, buna çatır. Onda biz ne eləməliyik? Nə təlləm? Özür dilerim, dünyada gizən prosesləri. Dünyada bir ideoloji müharibə gedir. Amerika ilə Rusiya arasındakı müharibəni getirir. İdeoloji müharibədir, Əl-Əsram müharibədir. Azərbaycanın da bir gün ideoloji müharibədir. Azərbaycanın üzərinə quzğun kimi yeriyirlər xarici dövlətlər. Niyə buna mən şans verməliyəm? Nəyə görə mən hansısa bir jurnalisti yetib tutmalıyam, bu da gedib xarici dövlətlər, Avropa Şurası, Amerika dövləti, bundan sonra departamentini, senatın üzvləri mənə müraciət eləməlidir. Niyə? Niyə bunu yaradıram? Gəlin tutaqda, gəlin tutaq bir dənə korrupsiyonel məmuru. Amerikada desin sağ ol, Avropada desin sağ ol. Edirin, hansı nazir tutulur? Əgər bilmirlərsə, villalarını aparaq bir-bir göstərək. Bilmirlərsə, xaricdə saxladığı arvadları geri deyək. Bilmirlərsə, maşın kolleksiyalarının yerini deyək. Bilmirlərsə, onların balalarının gündən hissəsini vurub öldüklərini sayaq. Əgər bilmirlərsə, qulaqlarından pamuqları çıxarsınlar, hadisa gedib düşdüm qulaqlarına bələdçi verir. Əgər Ələsanov tutulsaydı, nə olardı? Millət də böyük rəqabəti olardı ki, ha, haqq ədalət öz yerində. Niyə? Niyə tutulmasın? Kimdir? Hansı? Bunun müstəsna səlahiyyəti var. Qaçqınların sən pulunu ye. Hər tikdirdiyin blokda özünə bir 4 ev götür. Özünün də milyardın olsun. Özün də belə də saymamaz da ki, mən nəvəmdir də belə. Nə ağzını gözünü qursan, mədəniyyətin varsa git istifa verir. Sən əgər bu dövləti istəyirsənsə, bu dövlət başçısına sadiqsənsə, get istifa ver. Denən ki, mənim nəvəm belə bir qələt elədi, adam öldürdü. Mən də bir istifa verdim, çıxıb gedirəm. Bu dövlət başçısı. Dövlət başçısı mədəni bir insandır, humanist bir adamdır. Onun humanistindən niyə istifadə edirsiniz? Bax, söhbət buna gəlir. Və ya da Tağ Əhmədov. Yaxın Səvar rayon təşkilatının sədridir. Əgər Milli Təhlükəsizlik Nazirin Yasamalın Yan Azərbaycan Partiyasının sədri, keçmiş metropolitenin rəisi. Yaxşı, gördünüzmü Milli Təhlükəsizlik Nazirinin müavini idarə nə haqqında nə deyir? 200 milyon. Niyə araşdırmısınız? Niyə? Bu xalqla soruşur. Bunu xalqın sözünü mən deyirəm. Özümdən demirəm. Mən bir nəfərəm. Ondakı açsuz küçələrdə dilənirik. Dilənirik. Niyə Tağ Əhmədov bu 200 milyonu hardan alır? Bu hardan aparıb xarici dövlətlərdə yerləşdirdi? Bu Frankəsin qohumluğuna dəyməlidir. Onda bax ədalətsizdir. Bu cəmiyyəti, biz bunların aradan qaldırılmasını çox demokratik bir cəmiyyət qurulmalıdır. Qanunlar işləməlidir. Ədalət bərpa olunmalıdır. Haqq ədalət olan yerdə heç vaxtı belə deyək də, əsassız intriqalar, əsassız şayələr olmaz. Deməli, nə səbəbdir Azərbaycanda bugünkü bu vəziyyətdir. Bunu da elədiyi, bunun hamısı dövlət başına olunan xəyanətlərdir. Buna qarşı qurulmuş oyunlardır, pələlərdir. Mən bunu həmişə demişəm, bu gündə deyirəm. Bir vaxt var, Xəlcə İsmailə tutdurdular. 5 aydan 6 ay sonra buraxıldı. Nəyə nail oldu? Leylə Yunus tutduq. Tüm dünyanı qaldırdıq üstümüzə. Nəyə nail oldu? İndi digərlərini, o jurnalisti, o birisini, bu birisini tutur. Nəyə nail olacaq? Aha, bu nə əsas yox? Bəli, seçkiyə tam hazırlaşırıq. Çox yüksək səviyyədə hazırlaşırıq. Partiyamız tam start vəziyyətindədir. Açıq mən sizə deyim, bu seçkilərdə vəziyyətimiz düzdür. O qədər də analiz olmayacaqdır. Yəni, vəziyyət biz ürək açan deyil ki, nəyisə deyək ki, nəyisə elədik, nəyisə eləmədik. Amma çətin olsa da, partiya olaraq biz seçkilərdə iştirak edəcəyik. Seçkilərdə dövlətçiliyə qənim kəsilən insanları axırına çıxıb bu səfər Azərbaycanda normal bir belə deyək, hökumətin qurulmasına sarsayıcı malum var. Mən həmişə demişəm, ola, nə qədər ki, bu qocalar evi var, bu qocalar evinin o tört ölçüntüləri var. Azərbaycanda heç vaxtı belə deyək də, normal barışıq əsasında yaşayan bir cəmiyyəti görə bilmirik. Onların bir məqsədi var, bütün günü onu bunu üzə qoysunlar, bunların belə deyək, arada deyir bir misal var, filan da şeyinə, filan şey boğuşanda yolsun Allahı verir. Bunlar oldu ki, o ölkədə qarşılığı yaransın, dövlət başçısının başı qarşısına qarşılığa, bunların da gündə 1 milyonlar, hər gün bunlar 1 milyon yığırlar. Onlar yaddan çıxsın, geçsin. Bunların məqsədi bu. Ona görə də mən düşünürəm ki, bu məsələlərdən ötəri biz seçkilərə gedəsiyik və ölkə prezidentini biz həməşə şəxsən mən öz qardaşımı dəstəkləmişəm, bir də dəstəkləyəcəm. Düzdür, təbii ki, mənə qarşı, mən bu, ona görə çox böyük təzyiqlər altında yaşayıram. Düzdür, hakimiyyətin öz daxilindən mənə böyük təzyiqlər var. Mən deyim ki, mənim qardaşıma qarşı olan qüvvələrdən... Təbii, o aydın məsələdə olmalıdır, onu bilirik. Amma hakimiyyətin öz daxilindən böyük baskılar var ki, siz niyə ölkə prezidentini bu qədər bulan? Mən ölkə prezidentini müdafiə eləməklə mən dövlətçiliyim müdafiə. Azərbaycan müstəqilini müdafiə. Söhbət bundan gedir. Ölkə prezidenti millətini sevən bir insandır.
Həyatını bu millətin yolunda qoyan bir insandır. Amma gör ki, böyür baş qoymur. Bu qocalar evi qoymur. 70 yaşı olan baş nazirin müavini, nəvəsi vurur. Buna prezidentə xeyir mi gətiriyor? Tağ Əhmədov haqqında gidən şairlər prezidentə xeyir gətirmir? Yox. Bunun hamısı yığılır, böyük narazılıq yaradır. Və inamsızlıq yaradır. Biz o inamsızlığın qarşısında almaqdan ötəri istər-istəməz müəyyən argumentlərlə, faktlarla çıxış eləməliyik, millətimizi inandırmalıyıq ki, biz ölkədə çox böyük bizi gərginlik gözləyir. Ölkədə ağır durum yaranıb, ölkədə millət bir-birinə qarşı çatısa düşman mövqeyində dayanırlar, cəbhələşmə gedir. Bunun arasını almaqdan ötəri mən düşünürəm ki, mənim prezident seçkilərində iştirak eləməyim çox vacibdir. Və hər halda xalqın səs verərsə, xalqın nökər olmağa hazır. Bəzi ekspertlər ünlü xalqısının emniyyəsindən, qızıdan, silah almanda baş ve işmək başı düşünən təxilmanı Əgər yadınıza salırsa, ben bunu elə sizin kanal 13'da da demiştim. Aradasa 6-7 ay bundan önce de. Bütün bu meselelerin başında Azərbaycan hakimiyyətinin daxilindəki düşmanlar. Ya səhərdən mən deyirəm, burada prezidentə qarşı olan qüvvələr bunu edir. Yəni, heç bir şey demirəm. Birinci devalvasiyanı götürəyində. Birinci devalvasiyada olanda Füzulidə mitikləri, siyasanda mitikləri kim başladı? Hakimiyyətin daxilində çıxılır. İcra hakimiyyətinin nümayəndəsi mitik təşkilinirsə, gəlin, el-eləyək. Bu nə deməkdir? Bu, sonra istintaqda da bu sunuq olunur. Bunu Hafiz Hacıyevin kəşfi zatı, mən kəşf, mən balıqçılıq sahəsində elmlərlə deyirdim, o sahədə nəyəsə kəşf edəmişəm. Bu sahədə heç bir kəşf edəmişəm. Bu sahədə bir şey kəşf eləmişəmsə, kəşf eləmişəm ki, mənim qardaşım İlham Əliyevə ətrafı başdan ayağa xəyanətlə məşğuldur. Hamısını səhər alır eləməsin, başına bir şey yazsa, hamı deyəcək danışacaqdır. Mən bircəm onu kəşf eləmişəm və bunu istənilən anda, istənilən yerdə də sübut eləməyə hazırım. Bəli, bu günlərdə həmin hərbi hissədə baş verən hadisənin özü böyük təxirdir. Yəni, prezident islahatlara başlamalısıdır. Siyasi islahatlara, qadr islahatlarına, iqtisadi islahatlara sırazı nə edirlər? Başlayırlar. Elə bir oyun qurmağa ki, prezidenti həmin bu islahatlardan çəkindirir. Yəni, bir sənətlərdə bu 5-ci kolon deyirlər burada, müəyyən qruplar var, onları deyirlər. Bunların hamısı xarici dövlətlərlə bağlı olan adamlardır. Bir hissəsi Rusiyanın medallarını, ordenlərini alıb hamısı döyüşündə, taqqa-taq, şaqqa-şaq bu keçmişdə Sovet hökuməti dövründə pensiyonlarla verirlər. İndi bizim məmurların hamısı döyüşündə şaqqa-şaq Sovet Rusiyanın ordenləri. Hamısı onlara bağlı. Xarici dövlətlərlə dostluq edən, kəşfiyyata işləyən məmurlar var. Həmin onlar o xarici kəşfiyyatın işidir. Xaric gəlib orada bir dənə xaricdən adam tutdular? Yox. Gəlib orada o ambarın yerini kim bilir? Yox. Onu Azərbaycan hakimiyyəti daxilində olan, prezidentə əks olan qüvvələr və bayaq dedim, Soros fondunda cəmləşən ermənilərlə, o cümlədən Aslan İsmailov, indi Abedikdir, onun adını mən Aslan deyirəm, bu xalqımız Abedikdir. Bunlar birləşib ölkədə olan müəyyən mənbəyləri gizli şəkildə götürüb xaricidir. Bir adam ki, gedər, oturalar, indi Aslan İsmailov kimi adamdır, ona başlasına görə ölkədə bu adam kimin adamıdır, gedib Almaniyada oturub, Almaniyada Facebook səhifəsində ölkə prezidentini başlayıb təhdid edir. Bax, budur. Daxili düşmandır bu. Siz dediniz ki, xarici düşman, hələ xarici düşmanlar daxildəki nələrlə əlbir olub işləyirlər. Onlar özləri bura gələ bilmir, amma indi axşam atana internet devridir, hər anda bir telefon yazışır, pozuşur, bunu ötürür, bunu ötürür, bütün məsələlər həll edir, bura gələb oturmağa dəyməz. Ona görə də hakimiyyətin daxilində çox böyük narazılıq var, bu barədə narazılıq var ki, istəmirlər ki, ölkə prezidenti çox ciddi islahatlara başlasın, bu qocalar evini təmiz siyasi səhnədən silsin. Onlar da bütün gücləri varsa onunla müqamət göstərir. Onun da bir yolu, indi hazırlaşdırlar, özlərinin əlaltıları var, yaxın vaxtlarda böyük mütləri başlayacaq, icazəsiz mütlər, müəyyən qüvvələr var, özlərinin partiyaları var. Bəli, gözlənilir. Sentyabrın axırları, oktyabrın əvvəllərini icazəsiz mütlər keçiriləcəkdir. Onlar onlara pul bıraxırlar. Nədir, nədir? Ölkədə baş qarışsın. Bunlar yenə asta-asta kabinetlərində o pulları yıxsınlar. Bunların ki budur, bunlar vətən zət düşünmürlər, bunlar vətən düşünsə erməni dəlil gəlib Kəlbəcərdən Ağdəriyə erməni cinayətkəri, prezidenti cinayətkəri yol açır, oradan piyada gedir. Bunlar bu fikirləşmək qocalar edir. Görürlər ki, prezident nəsə bir addım atır, müsbət bir iş görür, sırazı ona qarşı dirəniş göstərir. Yəni, böyük qruplar var, o qruplar belə-belə məsələ görür, əllərində milyardlarla kapital var, hamısının da əlin altında müəyyən müxalif fikirli qüvvələr var. Saytlar var, qəzetlər var, xaricdən aləqəli insanlar var. Bir hissəsini göndəriblər, getsən xaricdə, xarici bir
sığınacaq alır. Biz nə vaxt desək çıx orada ölkə prezidenti ora gələndə bayraq qaldır prezidentin əleyhinə gir. Budur. Ölkədə bir dənə hədəfdə bir nəfərdir. Bax bu məni narahat edir. Niyə bir nəfərdir? Onda bu nazirlər kabinetində bu o yüzlərlə minlərlə adam var. Hərəsinin arvadını bir maşına aparır, qızını bir maşına aparır, katibəsini bir milyardlarla dövlətin büdcəsini niyə ora soxulur? Bir nəfər belə bir nəfər işləsin də təşkilsin. Yəni bu baxımdan o sizin verdiyiniz sual gəlir orada yerin tapır ki, bəli, xarici düşmənlərlə daxili düşmənlərin oyunlarıdır. Hələ çox şeylər gözləyəcəksiniz. Çox qabaqdan bizi böyük çətinliklər gözləyir. Seçkilə yaxınlaşdıqsan böyük gərginlik gözləyir. Görürsünüzmü ki, Azərbaycana qarşı nə qədər qərəzli mövqe xaricdən axşamaxan od tuturlar. İdeoloji müharibə gedir. Heç ki, yenə təkrarlayıram. Elə Soros'un birisi ki, o maşinnikin biri olubdur dünyada, milyarderin biridir. Amma onu görün Azərbaycanda nə qədər onun tərəfdarları var. O nə qədər adamlar Azərbaycanda qoyur. Türk mühafizə orqanları bunları bilmirlər. Yəni, tutmurlar. Amma çatsıq küsur. Yazı jurnalist. Hə, getdim bir dənə söz dedim. Hə, dedi. Müsəlim Müslümovun gedib villasını çəkirlər, buna görə adam tutmağa nə ehtiyac var ki? Var. Ged onu tutmağa ki, Səlim Müslümov, sən bu 1707 manatla, 5 manatla bu villanı harada tikibsən? Harada tikibsən? Haradan alırsan? Bax, söhbət bundan gedir. Və hətta ki, ay hörmətli, nə biləm, o palata yaradıqlar, ticarət, nə biləm, bu maliyyə üzrə gedən adı nə deyil? O, Rüfat Aslanlı. Sən hara, sən kimsən ki, özünün adına xaricdə şərəf buraxdırırsan, pləkəmdən qalxırsan, sən uğraşdan prezident, sən doldu bizə fəhrədəliyə. Bunu soruşan yox. Bu məsələlər ölkədə xalq arasında böyük narazılıq var. Xalqın arasında böyük narazılıq var, bunu cəsrətməyə ehtiyac yoxdur. Bizi xalq deyir ki, nətər olur, cənab prezident bir dənə generalın oğlu bir, nə bir işinlə vurdu, onu çıxartdı. Ələ sonra kimdir ki, onun oğlu, nəvəsi bu qədər qələtlər elədi, ələ sonra onu çıxartmış, deyə. Bu niyə məsələsi? Gəlir burada dövlətin necə dəyərləri, o beş tutunu qırır. Bunu da demək üçün hamı yaltaqdır, qorxur. Bu, mən indi qardaşım üçün həyatımı, canımı qoymuş bir insanım.